Salam hörmətli izləyicilər. İnfaçnalın növbəti qarşısında biz artıq digər smartfonlardan fərqlənən bir tibbi smartfon olan LifeWatch V ilə yaxından tanış olacağıq. Bu smartfon Eyn adlı İsrail şirkəti olan LifeWatch şirkətinin smartfondur və özündə qeyd etdim kimi tibbi xüsusiyyət daşıyır və bunlar da smartfonda artıq sizin xüsusi testlər etmək imkanı verir. Burada ə yedi yaxın qıs istəklər var ki, bu da qanda şəkərin səviyyəsinin ölçülməsi, belə deyə temperaturunun ölçülməsi, yəni bədənin hərarətinin ölçülməsi, bundan əlavə artıq bədəninizdə olan piyin səviyyəsinin hansı faiz dərəcədə olmasını eləcə də digər funksiyaları yoxlayır ki, biz də onu izahımızda ətraflı təqdim edəcəyik. tanış olduğumuz Lifebuoy V smartfonla birlikdə ən əvəl olaraq onun aksesuarlar qutusundan əlavə xüsusi bir çanta da verilir ki, burada sizin tələrlər üçün alətlər təqdim edilir və onlarla da ilk öncə smartfon üzərində verilən aksesuarlardan sonra danışacağıq. Burada qutudaman tanışlıq kitabçalarını artıq yığışdırmışam və smartfon üzərində gələn qurğuları sizə təqdim edəcəm. Burada sizin hamını tanıdığı, yəni elektrikdən qidalanmaq üçün qurğu. Burada onlar birlikdə qoşulur. Eləcə də yözb şnur vardır ki, bu həm elektrikdən qidalanmaq üçün, eləcə də smartfonla kompüterlə əlaqə yaratmaq üçün və smartfonun üzərində belə gözəl bir qolaquqlar habd bildir. Qeyd etdim, digər ə, qutuda tibbi smartfon ə, üzərində olan testlərin üçün belə bir köməkçi alətlərdir. Burada ə, sol hissədə spirtli səhvlər var ki, tutaq ki, siz ə, qanınızda şəkərin səviyyəsini yəni, təxmin ölçülməsi üçün burada test edirsiniz və bildiyiniz kimi ə həkimlər də sizin belə deyə barmağınızdan qan götürərkən ilk olaraq spirtli salfetlərdən istifadə edirlər. Yəni bu ə, qanın qanan mikrobların düşməsinin qarşısını alır. Burada sağ hissədə artıq ə, qan götürmək üçün belə bir quruq yerləşdirilib. Eləcə də yuxarı hissədə bizim smartfonumuz ə, test versiyası olduğu üçün burada xüsusi bir ə, belə deyək test ə, rəngli qam belədir, yerləşdirilib ki, onları ə, yoxlayaq və eləcə də bilə bir test xətləri də vardır ki, siz ə, belə deyincə qan test etdikdə buradan ə, gördünüz kimi damcı işarəsi var və ə, damcını həmin test xəttinin üzərinə ilk öncə olaraq damzladıb sonra smartfona daxil edirsiniz. Bir nüsxə artıq oturdu və sonra burada test edirik və bu bütün testləri də biz sizə hazırda əməliyyat sistemi ilə ə, tanış eddikdə göstərəcəyik. Yəni artıq belə test olaraq, üçün olaraq göstərdim ki, çünki artıq digər testlərlə indi tanış olsaq da, yəni birbaşa şəkər yoxlamasını biz etməyəcəyik. Çoxöyük ki və ümid edirik artıq bunu cimlərin olduğu yerdə test edərək ə, sizə təqdim etməyə çalışacağıq. Smartfon hal-hazırda 4.3 düymlük displey ilə təsvir edilib ki, ə, burada da görüntülər çox gözəl və aydın göstərilir. Eləcə də bundan əlavə burada Qualcomm 8 meqahertz prosessor, eləcə də 386 meqabayt RAM 5 megapiksellik arka kamera, eləcə də burada ön kamera var. Bu Android smartfonlarına uyğun belə də smartfonda olduğu kimi burada da yaxınlıq və bildiriş sensoru. Eləcə də aşağı hissədə menyu, daha doğrusu bu menyuda düzəlişlərin siyasətini açır. Eləcə də əsas səhifəyə keç və geri düyməsi. Smartfonun öz adı burada üst səhifədə yerləşdirilib. Beləcə də mikrofon çıxışı var. Sağ hissədə gördünüz bu xüsusi yerlər vardır ki, bunları da biz test vaxtında görəcəyik. Xüsusi sensorlardır ki, hansı ki biz test vaxtı onlardan test-test istifadə edəcəyik. Bundan əlavə smartfonun sol orta hissəsində belə deyək, bizim ə, səsin uzaldırb azaldılma düymələri bir qədər Aşağı hissədə göbəyə qədər əvvə göstərdiyim USB girişi və 3.5 millimetrlik qulaqba girişi, yuxarı hissədə isə qeyd etdim qan analizi testidir. Yəni bu testlərbədəki bir smartfonda 100% nəticə göstərməsi də xüsusi bir nəticə göstərir və əlbəttə ki, ilkin yoxlanış üçün əldə verilir. Eləcə də sağ yuxarı hissədə söndürülüb yandırılma Ərizə bloka salıb çıxardılma funksiyası daha da çox düyməsi vardır. Smartfon bir qədər əvvəl bildirdiyim kimi də Android əməli sistemi ilə təchiz edilmişdir. Burada gördüyünüz kimi istifadəçi interfeysi bu şəkildədir. Yəni də menyuda gördüyümüz kimi xüsusi dəyişiklik yoxdur. Yəni hər birimiz artıq Android smartfonları yaxından tanıyırıq. Lakin Livewatch-də smartfonunda digər daha oxşar belə bildirsək Amazon Kindle Fire belə deyək əməliyyat sisteminə uyğun olaraq burada da həm Play Store, yəni artıq tətbiqləri yükləmək üçün olan mağaza, Google mağazası belə deyək, bağlıdır, yəni burada yoxdur. Eləcə də həm Gmail və digər Google kalendar və bu kimi Google-un tətbiqləri buradan yığıltdılıb və Android sisteminə uyğun digər tətbiqləri siz görürsünüz. Əgər artıq smartfona hər hansısa bir oyun və ya xot proqramı yükləmək istədikdə hissə olaraq APK faylı ora yerləşdirib, əlbəttə ki, yükləyə bilərsiniz, lakin birbaşa Play Store-a keçidiniz olmur. Smartfonun öz xüsusi belə deyək, tətbiqi bu LWD-nin, yəni Lightwatch Light Watch-un Light Watch tətbiqidir ki, burada gördünüz kimi siz daxil olduqda sizin adınızı yazır və xoş gəlmis bildirir. Əvvəlcə siz belə deyə şifrənizi yazıb bu sistemə daxil olursunuz. Nəyə görə belə yaradılıb? Hər bir patient, yəni hər bir istifadəçi üçün serverdə xüsusi bir yer yaradılır ki, sizin etdiyiniz bütün testlər birbaşı serverdə yığılır və sizin xusus həkiminiz həmin testləri yoxlayır və sizin vaxtaşırı müxtəlif məlumatlar verə bilər. Yəni siz artıq durub hər dəfə həkimin yanına getmək ehtiyacınız qalmır. Lakin biz hal-hazırda qonaq kimi sağ tərəfdən gördüyünüz kimi bir düymə var. Qonaq kimi daxil oluruq və burada artıq ekranda siz xüsusi belə deyək, e menyunu görürsünüz. Burada sol yuxarı hissədə bizim belə deyək, adımızı göstərir. Hal-hazırda qonaq kimi daxil olduğum üçün qeyd göstərir. Orta hissədə tətbiqi adı və sağ hissədə belə bir informasiya düyməsi vardır. Burada 4 menyu vardır ki, bu dərmanlar sizin təqviminiz, yəni bu tutaq ki, əgər siz dieta çıxmısınızsa, xüsusi bir qalendar yaradırdınızsınız, yəni təqvimlə bir planlaşdırırsınız və bunu onları digər bir tətbiqlərlə istifadə etmək üçün birbaşa Life Watch vidə istifadə edə bilərsiniz. Elə isə də qeyd etdiyim diyetə barədə gördünüz kimi sağda bir menyu vardır ki, ona girib siz artıq diyetanızı planlaşdıra bilərsiniz. Və bizim qeyd etdiyimiz testlər artıq sağ yuxarıda yerləşir və biz də ora daxil oluruq. Burada gördünüz kimi sağ hissədə və əgər siz düz tutsanız, artıq yuxarı hissədə müxtəlif testlər görsənir və gördünüz kimi hazırda yenə yəni başda gördünüz kimi elektrokardioqrama bir qədər solda qanda oksigenin səviyyəsi, sizin ürəyin döyümənizin ritmi, artıq stresin, yəni sizin stresin səviyyəsi, bir qədər sonra orqanizmidə olan pin səviyyəsi, termometr, yəni bu artıq bədəninizin hərarətini ösə bilərsiniz. Hələ də qanda şəkərin səviyyəsi, bu diabetlərə əsasən lazım olur və gördünüz kimi yenə də Elektrokardiyogramaya qayıtdıq və biz belə bir test olaraq, yəni mən artıq öz testlərimi elədim və ilkin olaraq bura da görünüşmə ilə açıldısa, həmin testi eləyək. Stressin səviyyəsi. Siz pus tuşuna basdırırsınız və burada ə, smartfon sizə ə, göstərir ki, necə istifadə etmək lazımdır və mənə görə bura ə, smartfonu bu tərəfə göndərdim. Çünki bir qədər əvvəl qeyd etmişdim ki, burada xüsusi sensadola var ki, şəkildə də gördünüz kimi bizə bu tip tutmağa təqdim edirlər. Və biz gördünüz kimi artıq düzgün tutduqdan sonra aşağıda gedən bir şkalanı görürsünüz və təxmini bir müddətdə yəqin ki bir bir dəqiqə, 2 dəqiqə qədər və ya biraz da tez bitəcək və artıq məndə olan stressin səviyyəsinin yüksək, orta və ya xod aşağı olduğunu bildirməlidir. Belə digər testlərdə hal bu şəkildə tutduqdan sonra başlayır və onlar da bu stressin səviyyəsini öyrəndikdən sonra sizə təqdim edəcəm və siz də artıq smartfona əldə edib özünüz vaxtaşırı istədiyiniz vaxt həm smartfon telefon kimi, eləcə də bu tip testləri etmək üçün istifadə edə bilərsiniz. Qeyd etdiyim kimi elə təxmini test 1-2 dəqiqə arası gedir və artıq gördünüz kimi testin yarısı gedib və ümid edirəm nəticə Yaxşı olacaq. Vardıq təxmini 80% satıb və onda bildirim ki, stress səviyyəsini ölçən bir test digərlərə nisbətən daha çox gedir, çünki digər testlərdə bu əsasən 20-30 saniyə arası dəyişir. Yəni bir də onu bildirim ki, bu testləri edərkən tərpənməcək olmaz. Və eləcə də çox güman ki, bir sakitdırmaq lazımdır, lakin mən test etdiyim üçün və sizə danışdığım üçün danışdığıma görə ola bilər, testlər bir qədər düzgün nəticə göstərmaz. Və artıq burada ə, mənə xəbərdarlıq bildirdi və əlbəttə ki, əmələt sistemi üzündə olduğu üçün eləcə də tətbiq rusun dondurulmuşunu bildirdi ki, ə, sizə sizdə stresin səviyyəsi 2%dir və burada 20-40% arasında göstərdi. Bəlkə də ki bu da məni sevindirir. İndi bir qədər digər testə keçək. Burada artıq ə, sizə təqdim edilir ki, bədəninizdə olan, or orqanizmində olan belə bir pin faizini yoxlamalısınız və burada ə, sizə təqdim edilir artıq ə, sizin yaşınız. Mən bunu seçin tamamdır. Əlbəttə ki, seçdiyiniz cinsə görə və burada boyunuz ölçürsünüz. Və kiloqram səviyyənizi seçdikdən sonra hərəkətə də starta yenə testə başlayırsınız və həllə bu şəkildə tutmaq yenə tövsiyə edirlər. Və gördünüz kimi Yenə test başlayır və artıq orqanizmində olan pəhredis pin səviyyəsini ölçüb təqdim etməlidir. Və mümüd edirəm burada da bizim testimiz uğurla alınacaq və bildirirlər ki siz yaxşı formadasınız və 18% göstərir. Hal-hazırda biz hər artınızı ölçən bir təsdicəcək və smartfonun arxa hissəsində belə bir sensor yerləşdirilib ki, siz də bunu alnınız boyunca sürüşdürüb bədəninizin hərarətini ölçə bilərsiniz və biz də bunu kamera arxasından görəcəyik. hazırda bəha görə nəticə nəticə göstərəcək. Kamera xəstə olduğum üçün bunu sizə demonstrasiya edə bilmədim. Və hazırda məndə göstərir ki, normadan aşağıdır və ümid edirəm bu kondisionerə görə olmaz. Lakin mən bir qədər əvvəl etdikdə burada belədir. Bədən hərarətini 36.8 təqdim edirdi həm də normal olduğunu bildirirdi lakin bu dəfə bildirir ki bədənin hərarəti normadan kiçikdir. Digər bir test burada yəni, qeyd etmişdik diabetlər üçün qanda şəkərin səviyyəsidir lakin biz bu testi hal-hazırda etməyəcəyik. Eləcə də elektrokardiyogram testi vardır ki bunu da gəlin edək. Diqqətinizin burada da instruksiya görə bildirir ki barmaqları sensarın üzərinə yerləşdirmək lazımdır və aşağı hissədə artıq stress səviyyəsinin testinə görə bir qədər tez işləyir. Və artıq bizə görə hansı göstəriciləri təqdim edəcək. Hop, hazırda ap bildirir ki, burada ə, xüsusi sistemə qoşulmaq lazımdır və qoşulduqdan sonra artıq bizə dəqiq məlumatı verəcək, lakin hansı səviyyədə olduğunu bizə bildirmədi. Digər bir ə, test, bu da qanda görmüsünüz ki, oksigen səviyyəsinin ölçülməsidir. Bu da çox əhəmiyyətli biz bunu test edəcəyik. Hazırda ə, ürəyin döyünmə ritmində biz test edək. Əlimizi sensorların üzərinə tuturuq və burada gördünüz ki, aşağıda artıq qırmızı xətt gedir və dolduqdan sonra təxmini 20 saniyə bizə bu statistikanı təqdim edir. və burada ə, ürək döyüntüsünü 83 göstərdi və bir qədər yuxu göstərdi. Və mən hakim olmadığım üçün bunun yaxşı və ya pis olduğunu dəqiq bilmirəm. Və artıq bir qədər əvvəl ə, təqdim etdiyim ə, belə də iç testləridir ki, üstcə olaraq hissələri istədiyiniz zaman kəsa bilərsiniz. Normaldır, lakin artıq ə, belə deyək, bu tibbi smartfon olduğu üçün sizin həkimlər tərəfindən təqdim edilir və artıq hər hansısa bir yerdə yerləşdirilmiş serverə görə sizin həkiminiz etdiyiniz bütün testləri görür və bunu ümumən belə deyək buna aid varan sizə nəzarət edir və artıq görsə ki ə, testləriniz belə deyək biz Allah eləmemiş bir ə, belə deyək göstəricilər göstərir. Sizə artıq onu öz yanına çağıрып artıq real bir ə, test etmək təqdim edir. Və ərza da siz əgər bir də pəhri saxlasanız, gördünüz ki, burada dieta var və düzdür. Hal-hazırda biz qonaq kimi daxil olduğumuz üçün bu funksiyalar bizə məlum, yəni təqdim edilmir, lakin siz qeydiyyatdan keçdikdən sonra artıq bura istifadəçi kimi daxil olursunuz və birbaşa smartfonunuza pəhri saxlamağı, artıq serverlə bütün məlumatları yadda saxlamaz, kimi təqdim edir. Düzdür, digər Android və iOS əməliyyat sistemi üçün belə bir tətbiqlər vardır ki, orada onlar da sizə xüsusi belə deyək, cədvələ görə pəhris saxlamağı təqdim edir, lakin LiveWatch V-də bu funksionallıq daha genişdir və artıq sizin həkiminiz tərəfindən də bu pəhris sistemi izlənilir və xüsusi tövsiyələr təqdim edilir. Düşünürəm, tətbiq haqqında bu qədər. Eləcə də smartfonun sizə xüsusi texniki statistikalarını belə də xarakteristikalarını təqdim etdik və çox güman ki bu smartfon artıq test halından artıq istehalağa gəldikdə Azərbaycan da satışları başlayacaq və qiyməti bəlli olduqdan sonra biz də sizə bunun haqqında dəqiq məlumat verəcəyik. Çünki artıq digər normal smartfonlarda olduğu kimi, yəni gördünüz ki bura da həmzən, kəmsəmiz və digər funksiyaları yerinə yetirir, nəzər ki, musiqi, şəkil çəkmək və s. Bundan əlavə sizə Live Watch tətbiqi artıq tibbi kömək edən bir qurğuda təqdim edir. Hazırladığımız izmarlama ərsində smartfonun texniki və tibbi xarakteristikalarını sizin diqqətinizə çatdırdıq və ola bilər ki, istifadə etdiyiniz tibbi terminlər arasında hər hansı bir səhv verdiyimə və buna görə də tibişçilərdən üzr istəyirik. Və əgər siz bu smartfon haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, 3w.lightwatch.com saytından əldə edə bilərsiniz. Eləcə də şirkətin öz saytı v hərfsiz, yəni lightwatch.com saytıdır. Və artıq tezliklə bu smartfonun da Azərbaycanda satışı gözlənilir və bu həftədə çalışıb sizə məlumat verərik. İcmal smartfonu Mobitel şirkəti təqdim etmişdir. İnfaşınanın video kanallarına abunə olmağı, həmçinin sosial media kanallarını izləməyi unutmayın. Sağ olun.